Axşamınız xeyir olsun qızlar, necəsiz? Bugün biz market alış-verişinə çıxmışıq. Bayram üçün bəzi alış-verişlər eləyəcəm və istədim sizin üçün də vlog çəkeyim. Düşünürəm bəzi insanlara fikir olar. Məsələn, biz nələr aldıq, mən nə hazırlayacağım haqqında bölüşəcəm sizinlə. Amma ondan öncə bərbərə gəldik, oğlumun saçını kəsdirək. Çünki sabah bağçada tədbir var. Onun üçün istəyirəm biraz qəşəng görünsün. Belə. Bundan sonra isə Araz marketə gedəcəyik. Qızlar, sizdən bir xahişim olacaq ki, əgər mənim vlogumu bəyənirsinizsə, zəhmət olmasa mənim kanalıma abunə olub yorum yazmağı unutmayın. Çünki bu mənim üçün çox önəmlidir. Belə olduqca, abunə sayı artdıqca mən daha da həvəslənirəm və sizin üçün daha fərqli, maraqlı vloqlar çəkməyə çalışacağam. Qızlar, bir də sizlə bir mövzu haqqında danışmaq istəyirəm. Yəni, bilmək istəyirəm, hər kəs də belədir, yoxsa bir tək bizdə belə oldu. Oğlum 2 yaş yarımlıqdır və bağçaya qədər heç bu qədər belə ciddi xəstələnməmişdi. Bağçaya getdiyinin 5-ci günündən oğlum xəstədir. Üstünüzə sağlıq. Elə bir xəstəlikdir ki, yəni 2 həftəyə yaxındır qripdir və qrip bitməyi bilmir. Üstəlik 2 gündə qızdırır. Yəni qrip heç onu tək qrip olsaydı, onu bir təhər idarə eləmək olur. Amma ki, qızdırma uşağı tamam halsız eləyir. Kimsə gəldi. Yəni bilmək istəyirəm, bu sizdə də belədir. Uşaqlar məktəbə, bağçaya gedən kimi belə xəstələnir, yoxsa bir tək bizdə belə oldu. Burnunu təmizləmək üçün dərman istifadə edirəm. Qızdırma salmaq üçün hamını istifadə elədi, yəni dərman vasitələrdir. Yəni yorumlarda yazmağınızı istəyirəm ki, məsələn, siz hansı üsullardan istifadə edirsiniz, təbii və yaxud dərman vasitəsi nələrdən istifadə edirsiniz. Bugün indi market alış-verişində alacağım bir şey yoxlayacağım. Görüm əgər effekti olsa sizlə də bölüşərəm. Dediyim kimi qızdırma da 2 gündür var və bugündən başlayıb öskürməyə gəldi. Qızlar, gəldik Araza. Belə bir səbəb götürdük. Siyahı yazmışam. Qızlar, mağazada mahnı səsləndiyi üçün üstündən səs yazmalı oldum. Baxın, burada qarğıdalı və mayonez ikisi birlikdə endirimdə idi. Mağazadan ət götürdük. Sonra ilk dəfə tort bişirəcəm deyə malako götürdüm. Əslində ilk dəfə deyil, bir dəfə bilinçik tortu eləmişəm. Amma indi yeni il tort eləmək istəyirəm. Sonra maya götürdüm. Vanil, qabartma, kakao. Yəni belə şeylər. Mən hər dəfə mağazaya girəndə belə alıb stoklayıram ki, evdə hər zaman əlimin altında olsun. Qızlar, Arazda çox endirimlər vardı. Burada kərə yağları da endirimə düşmüşdü. Sonra yenə un götürdüm. Qızlar, mən tort üçün bu qaymağı götürmək istədim, kremi hazırlamaq üçün. Sadəcə orada bir xanım dedi ki, bu tort üçün deyil. Mən də bu qaymağı götürdüm və bilmirəm necə alınacaq. İstəsəniz sizin üçün də çəkərəm hazırlayanda. Qızlar, mən əvvəl bingonun yanında olan ABC yumşaltısını işlədirdim. Sadəcə bingonu alandan sonra gördüm ki, bu daha yaxşıdır. Qızlar, mən evdə slipi salfetləri işlədirəm. Bu ferini heç yoxlamamışam. Əgər istifadə edirsə, yorumlarda yazarsınız. Yaxşıdır, yoxsa necə? Merhaba. Arazda oyuncaqlar da endirimdə idi. Birinci bunu götürmüşdüm, amma sonra dəyişib o digər göy maşını götürdüm. Ne kadar? Qızlar, marketdən gəldik. İndi aldıqlarımızı sizə göstərmək istəyirəm. Nələr aldıq? Konfet. Bunları yoldaşım sizdən seçdiklərindən xəbərim yoxdur. Yəni qarışıq göstərəcəm sizə tez. Yoğurt. Tun. Sonra konfet. Sarı kök. 3 ayda ilk dəfə aldıq. Yoxlayacaq necədir. Normalda amma berqa işlədirik. Sonra süd. Yağ. Yenə konfet. Kərə yağı.
Yine yoğurt. Fanta. Yine bunların hamısını yoldaşım götürüb. 2 adet belə qaymaq. Kakao. Bunu 2 adet götürmüştüm deyirsən. Sonra yuxa. Belə maya. Bir salaxan bitdi. Keçək ikinciyə. Deməli bunu da yoldaşım götürüb yoğurtdumu ya yox bilmirəm. Sonra smetan. Belə çanaq pendiri. Kakaonun biri buradaymış. Bir də bu tort bişirəcəm. İlk dəfə yəni yoxlayacağam. İstəsəz onun da videosunu çəkərəm. Deyəsən bu rənglərdən marketdə yəni bunu tapdım. Bunları aldım. Renk. Sonra qabartma. Belə vanil. Tort üçün malako. Düyü. Holland pendiri. Bunlar ikisi bir yerdə endirimdəydilər. Mən salata vuracam deyə ikisi bir yerdə daha sərfəli olurdu. İkisini bir yerdə götürdük. Sonra bu da yaşıl renk. Yeni tortu pişirmək istəyirəm. Orada da qırmızı və yaşıl rənglər istifadə edəcəm. Sonra un. Burada sinərki var. Toyuq və bir də ət almışıq. Bu paketdə bitdi. Keçək üçüncü. Belə sınmaya çıxırsan. Yumurta 3 paket. Salata vuracam deyə. Buradakı əzili. Salata vuracam deyə belə çox almışıq. Sonra 2 paçka belə pisov. Salfetka. Sonra turp. Oğlum öskürür deyə ona balla turp hazırlayacağım. Yəni xeyri var deyirlər. Yox edəcəm. Rəngli biber salatı eləyəcəm sonra. Ona görə biber. Soğandır. Və turp. Bu salatam da bitdi. Keçək sonuncuya. Burada belə paraşok aldım ağlar üçün. Normalda mən tayt işlədirəm, xoşuma gəlir. Amma bu dəfə onu tapmadım deyə yox idi. Maşın üçün olanı bunu aldım. Sonra bu bingo. Yəni mən digər yumuşlarda yumuşaldıcı istifadə eləmişəm. Amma bunun ətri qədər qalıcı olanı yoxdur. Sonra bu Domestos əvəzi. Mən bunu işlədirəm, bəyənirəm. Qiyməti də münasibdir. Sonra yoldaşım özünə şampun alıb. Belə sabun. Sonra burada bir-iki şey qaldı. Deməli, burada əl kremi götürdüm. Belə ilk dəfə istifadə edəcəm. Bilmirəm necədir. Sonra ən sonuncu indirmə düşmüşdü bu pultlu maşın. Oğlum üçün aldıq. Belə də şübhə bu. Bu qədər. Yəni bayram bazarlığı bu qədər deyil təbii ki. Bu bir hissəsidir. Bəzi şeylər var ki, çatışmayan şeylərdə. Onu da çox güman ayın 30'u alacaq inşallah. Kızlar biz bu qədər bazarlığa 187 manat ödəmişik. Bir də çəkmə onları. Bu qədər. Kızlar bu videonu burada bitirirəm. Əgər bəyəndinizsə kanalıma abunə olub yorum yazmağı unutmayın. Sağ olun.